İçəri şəhərdə Abad Sənətkarlıq Mərkəzi fəaliyyətə başlayıb. Mərkəzdə Azərbaycanın müxtəlif rayonlarında olan sakinlərin sənətkarlıq nümunələri satışa çıxarılıb. Ailə biznesinə asan dəstək layihəsi çərçivəsində təşkil olunan satışın məqsədi sakinlərə öz biznesini qurmaqda yardım etməkdir. 63 ailənin hazırladığı 500 adda 2000-dən artıq məhsul satışa çıxarıldı. Yeni yaradılan Abad Publik Şəxsin içəri şəhərdə istifadəyə verdiyi Abad Sənətkarlıq Mərkəzində həyata keçirilən tədbir elə ilk gündən yerli sakinlərlə yanaşı turistlərin də marağını cəlb edib. Mən əl işləri kolleksiyasını bəyəndim. Bu cür məkanlar əl işlərini qoruyacaq. Müasir dünyada əl işləri azalmaqdadır. Bu alqışa layiq bir işdir. Buradakı insanlar da öz işləri barədə çox məlumatlıdır. Fəlsəfəsini bilirlər. Əl işlərini və digər məhsulları hazırlayan ailə haqqında da ətraflı məlumat verilir. Abad Publik Şəxsin sektor müdürü Elçin Şirinov deyir ki, layihənin məqsədi Azərbaycanda sənətkarlığın müxtəlif növləri ilə məşğul olan ailələrə dəstək göstərməkdir. Çünki bugün onların gözəl əl işləri olsa da öz məhsullarının satışına bağlı biraz çətinliklər çəkirlər. Bu, həmin insanları bu sahəyə olan marağın azaltmış olur və beləliklə, belə deyək, həmin sahədə çalışan böyük bir ustanı Azərbaycan mədəniyyəti itirmiş olur. Lakin bugün həmin sənətkarlar öz əl işlərini satışa çıxardıb, oradan gəlir əldə etdikdən sonra bu sahədə daha da maraqlı olacaqlar. Qeyd edək ki, Abad Publik Şəxs asan xidmətin tabeliyində yaradılıb. Abad mərkəzləri vasitəsilə ailə təsərrüfatlarına, kiçik və orta sahibkarlara dəstək layihələri həyata keçirilir, onların müasir texnoloji istehsal avadanlıqlarından istifadəsinə şərait yaradılır. Elman Bakovi, Səbuhi Mustafayev.